Salam. Bu gün mən doğularla icra olunan full face prosedurundan və bu zaman gördüyümüz, doğru bildiyimiz yanlışlardan danışmaq istəyirəm. Bildiyimiz kimi 25 yaşından etibarən qocalma prosesinə start verilir və bu zaman nəinki dəri və dər altı strukturlar, eləcə də sümük toxumasında qocalma prosesi həyata keçir. Dəridə olan qocalma prosesi özünü dəridə olan qırıqlar şəklində və eləcə də dəridə quruluq şəklində özünü göstərir və dediyim kimi dəraltı strukturlar da qocalır. Bağların elastikliyi itir. Eyni zamanda mövcud olan pipaqetləri, səthi və dərin pipaqetləri öz əvərki yerlərini dəyişirlər, yəni fotos prosesinə məruz qalırlar və nəcə də üzdə deformasiyalar yaranır. Eyni zamanda dediyim kimi sümüsq strukturlarında da deformasiyalar və yeyilmələr olduğu üçün bu zaman üz nisbətən yaşlı görünmə alır və eləcə də yorğun görünmə alır. Və təbii ki, bunları aradan qaldırmaq üçün bir çox kosmetoloji prosedurlar var, inyeksion prosedurlar var bunlardan daha çox tətbiq elədiyimiz yalron turşusu tərkibli preparatlarla dolğu prosedurlarının həyata keçirilməsidir. Onu qeyd etməliyəm ki, bugünkü gün biz daha çox hidrofil molekullalı doğulardan istifadə edirik və bildiyimiz kimi bir molekula yalron turşusu özünə 500 molekula su birləşdirə bilər. Bu gün biz hidrofob molekullardan daha az istifadə edirik, çünki onların maya dəyəri baha olduğu üçün hər pasiyent üçün bu əlçatan olmur. Və ona görə də biz full face proseduru icra ediliyisə dolğu maddələri ilə bu zaman çox, çox diqqətli olmalıyıq. Dədim kimi, gialuron turşusu su çəkmə qabiliyyətinə malikdir və bu zaman biz icra etdiyimiz prosedur pasiyentin xeyrinə yox, əleyhinə ola bilər. Full face proseduru zamanı bəzən mənim gördüyüm yanlışlıqlar nədən ibarət olur? Həddindən artıq çox miqdarda gialuron turşusu istifadə olunur. Dolğular istifadə olunur 12 qrama qədər. Bu tamamilə yanlışdır. Bir seansda istifadə olunacaq Preparat miqdarı maksimum 4-5 qrama qədər ola bilər. Birinci o səbəbləndik ki, dediyim kimi bir molekula gadiron turşu özlə 500 molekul su birləşdirib nəticədə çoxlu miqdarda dolğu maddəsi istifadə olunarsa bu zaman çox çox ödəmli görsənə bilər. Və onu qeyd eləməliyəm ki, çox miqdarda istifadə olunan dolğu maddələri, həm də pasiyentdə əgər ə, qalxana bənzər vəz problemi varsa, bu zaman şişkinlik normadan həddən artıq çox ola bilər və bu zaman artıq estetik görünüşdən söhbət gedə bilər. Üz tamamilə deformasiyaya məruz qalacaq və pasiyent hər səhər yuxudan oyananda ödemlə qalxacaq və axşama doğru bu ödem aradan qalxacaq, səhər yenə də eyni problemlə rastlaşacaq və ə, uzun müddət pasiyent bundan narahat ola bilər, narazı qala bilər. Soyuq vaxtlar daha çox vəracət olan prosedurlardan biri də sərt avalın yaradılmasıdır. Bu zaman biz ə, patientlərə selektiv yanaşmalıyıq. Yəni hər istənilən pasiyentdə sərt avalın yaradılması proseduru icra olunmamalıdır. Çünki bəzi patientlərin üz quruluşları buna icazə vermir ki, biz orada sərt aval yaradıq. Məsələn, əgər biz üçbucaq şəkilli üzdə sərt aval ə, yaradaraq kvadrat üzə çevirmək istəyirsə, təbii ki, burada aşırı miqdarda doğu maddəsi istifadə olunacaq. Ola bilər ilk başda patient razı qalsın, çünki burada qatılığı yüksək olan gəlrun turşusu tərkibli doğulardan istifadə olunur, amma əminəm ki, müəyyən müddətdən sonra patient çox narazı qalacaq, çünki bu sərt abal deformatsol aballa əvəz olunacaq. Dəyiyim kimi, həm burada gəlrun turşusu suyılacaq və digər tərəfdən də pasiyentdə bu gəlurun turşusu deformasiya əvəl yaratmış olacaq. Yəni bildiyimiz kimi bu ağırlaşdırır üzün quruluşunu və ə, təbii ki, ağırlıq nəticəsində tepat dadı da aşağı doğru meyl elmiş olur və deformasiya yaranır pasiyentin üzündə. Və burada əl xüsus məni vurğulamaq istədim məqamlardan biri də deformasiya morfotipi, yəni əvvəlcədən deformasiya morfotipi olan patientlər haqqında demək istəyirəm. Bu patientlər xüsusətə əgər artıq çəkiləri varsa Sətibədəyin hipaketləri həm də həcimlənmiş olur. Həm yerindən sürüşür, fotoz yaranır, həm də eyni zamanda təcimlənmiş olur. Əgər biz bu patientlərdə yaranmış problemləri aradan qaldırmaq üçün dolğu maddəsi istifadə etməli oluruqsa, bu zaman normaldan çox istifadə etməli oluruq, çünki bu kamuflaj prosesini həyata keçirmək üçün daha çox həcmdə bizə dolğu lazım olur. Ona görə də, əgər pasiyentin deformasiya morfotipi varsa, ilk başda biz lipolitiklərdən istifadə etməliyik, həmin pipaketlərinin həcmini azaltmalıyıq, kiçiltməliyik və bundan sonra artıq full face proseduru həyata keçitməliyik. Demək ki, düzgün patient seçilməlidir. Bir dəfəlik istifadə olunan preparatların ümumi miqdarı 4-5 qrama aşmamalıdır və qalxana bənzər bəz problemi olan patientlərdə xüsusilə diqqətlə yanaşmalıyıq və deformasiya morfotipi olan patientlərdə xüsusi diqqətlə yanaşmalıyıq. Əgər bu qaydalara riayət eləyəriksə, həm patient, həm də biz öz işimizdən razı qalmış olarıq.